Azərbaycanda əksər dövlət layihələrindən narazılıq var. Bunun bir səbəbi odur ki, heç bir layihə ictimai müzakirədən keçmir. İnsanların fikri öyrənilmir. İşğaldan azad edilən ərazilərdə evlər tikilir. Ancaq rayon ziyalılarından, axsaqqallarından, elə gənclərin özündən soruşan yoxdur ki, yeni rayonunuzu, kəndinizi, evinizi necə görürsünüz? Bugün yeni Qarabağın layihəsini bir gün Qarabağda olmayan adamlar, avro təhsillilər cısır. Onlar da selin hardan gəldiyini, küləyin hayandan əsdiyini, əkini harda əkərlər, qoyun quzunu harada otararlar bilmədən çerçiyor çəkirlər. Ona görə də nəticədə kəllə mayalaq vəziyyət yaranıb. Bu Badlıda, Cəbrayılda və başqa rayonlarda kənd evlərinin əksəri iki mərtəbəli olub. Birinci mərtəbədən əsasən əldamı kimi istifadə edilib. Çiyəkdi, içdi, məhsulu, qış azuqəsini birinci mərtəbəyə yığardı, yuxarıda da özü qalardı. Ancaq indi Qubadlının Mahruzlu kəndində ev tikiblər. Evlər yerlə birdir. Qənd evini də elə tikərlərmi? Özü də yalın ətəyində, dərənin dibində, selənlikdə o cürlərmi olar? Bu adamlar bir iki cərgə kubikə qənaət ediblər, yoxsa Avropa təhsilli Qarabağda xəbərsiz memarların çəkdiyi layihə elə budur. Bər nədirsə ortada olan tikilən evlər göz qabağındadır, ancaq Laçına köçün birinci mərhələsindən sonra evlərin bəsində problemlər ortaya çıxıb. Bu barədə sakinlər özləri videolar çəkərək sosial media vasitəsilə ictimailəşdiriblər. Düzgün planlamanın, layihələndirmənin olmaması, qapı və pəncərələrin tez bir vaxtda sıradan çıxması, yağan yağışın mənzilin içərisinə dolması, həmçinin başqa çatışma azıqlar işlərin heç də prezidentə məruzə edildiyi kimi yüksək keyfiyyətdə görülmədiyini üzə çıxarıb. Gəlin bir anlıq təsəvvür edək ki, bütün bu çatışmazlıqlara görə birbaşa məsuliyyət Laçın abadlıq xidməti aşnindi. Belədirsə, bəs keyfiyyətsiz görülən işi Şərqi Zəngəzur iqtisadi rayonuna daxil olan Laçın rayonunda Azərbaycan prezidentinin xüsusi nümayəndəliyi qaçqınların və məcburi köçkünlərin işləri üzrə dövlət komitəsinə üçün təfiq təslim alıb. Hansı maraq müqabilində onlar bu çatışmazlıqlara faktiki olaraq dövlət büdcəsi sindən ayrılan pulların talanmasına göz yumub, Azərbaycan prezidentinə yalan xəbər verib. Nəticə etibarilə böyük qayıdış proqramına xələl gətiriblər.